Prezident İlham Əliyevin İskender M raketleriyle bağlı bu yaxınlarda Rusya'dan cevap tələb etməsinə görə Kreml hakimiyyəti Azərbaycana təzyiq etməyə çalışır. Amma bunlar Rusya heç nə nail ola bilməyəcək. Bu fikirləri Demokrat Nöqtaz açıqlamasında Türkiyə Hava Qüvvələri Akademiyasının rəhbəri ehtiyatda olan General Mayor Kurşat Atılqan bildirib. Türkiyəli general deyib ki, Rusya Dağlıq Qarabağı öz nəzarətinə keçirməyə çalışır. Bilirsiniz ki, Ermənistanın indiki hakimiyyəti qərbə doğru inteqrasiya yolunu tutub. Bu yaxınlarda Ermənistanın baş naziri Nikol Paşinyan istefa verəcək və növbədən kənar seçkilər keçiriləcək. Əgər Paşinyan seçkilərdə qalib gələrsə, o zaman Ermənistanın qərbə inteqrasiyası sürətlənəcək. Təbii ki, Rusiya bunu yaxşı anlayır və çox çalışır ki, Paşinyan devrilsin. Əgər Paşinyan qalib gəlsə, yəqin ki, Rusiyanın Gümrüdəki hərbi bazası da Ermənistandan çıxarılacaq. Bu baxımdan da Rusiya Ermənistanda keçiriləcək seçkilərə qədər çalışır ki, Azərbaycan ordusunun işğaldan azad etdiyi ərazilərə öz nəzarətini gücləndirsin. Amma Paşinyan seçkilərdə qalib gəlsə, o zaman Rusiya qərbə doğru can atan Ermənistana dəstəyini dayandıracaq. Bu isə Azərbaycan üçün yeni avantajlar yaradır. Kurşat Atılqan Azərbaycan ordusunun gözlənilən təxribatlara hər an hazır vəziyyətdə olduğunu söyləyib. Azərbaycan ordusu regionun ən güclü ordusudur. Bu ordu 44 günlük vətən müharibəsində öz gücünü həm düşmənlərə, həm də dünyaya nümayiş etdirdi. Amma Azərbaycan Silahlı Qüvvələri daim güclənməli və təkmilləşməlidir. Bu istiqamətdə Türkiyə ilə Azərbaycan Silahlı Qüvvələrinin ortaq hərbi təlimləri keçirilir. Bu gələcəkdə də davam etdiriləcək. Türkiyə Azərbaycanı heç zaman yalnız buraxmaz. Bunu Rusiya da yaxşı anlamalıdır. Necə ki, 44 günlük müharibədə bunu dünya gördü. Əgər qardaş Azərbaycana qarşı kənar dövlətlərinin hərbi təxribatı olarsa, o zaman Türkiyəni qarşılarında görəcəklər.